Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Her birinize minnettarım bizi izlediğiniz için. Xalq artisti Nazpəri Dostəliyevanın övladları ilə arxiv görüntüləri üzə çıxıb. Big Az olaya istinadən xəbər verir ki, videoda sənətçinin mərhum oğlu Əli Quliyev və digər oğlu Əkbər Quliyev yer alıb. Söz gedən görüntülər ATV Magazin verilişi tərəfindən Dostəliyevanın ad günündə qeydə alınıb. Videoda Əli və Əkbər anasına olan arzularını dilə gətirib. Ətraflı qeyd edək ki, Nazpəri Dostəliyevanın oğlu Əli 41 yaşında ürək çatışmazlığından dünyasını dəyişib. Allah rəhmət eləsin.